Boynu qəşəl sağ, məzi çox sağ ol. Bir dənə post xalı qaldı mən. Dileşmişik. Yox. Yox, sənə görə, sənə görə mübarizə aparam ki, uduzmayasan. Sabaş, qırğın var, mən müəllimin qanını qaraldıram sabahdan. Röya xanım qanını qaraldıbdı. Dəli olubdu rənginə bax, göyərifdir rəngi, göyərif. Ona görə də... İndi mən uduma istəyirəm. Eşdirsən mi? Udanmaz biz, udanmaz. Dolar 4 dəfə ekran tıklayay, 4 dəfə ekran tıklayay. Getdi, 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 getdi. İsko çox sağ ol, nağıl dünyası çox sağ ol. Tıklayay, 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 tıklayay. En az o məndədir. Bəli. Deməli, mən neçə dəfə sən oyun attım, sən oynamadın. Nağıl dünyası. Yoo, elə bir şey olmadı. Bax, deyirəm. Amerikan qardaşım, Boston, təşəkkür edirəm. Axırda onun bədəli ağır olacaq. 27, təşəkkür, sağ ol, böyüdəyə oynayacaq. Var yoxsuna lanət olsun. Ali Telekom. Onun bədəli ağır olacaq. Cəhəb desə də Musa buraya röya gəlib durmayacaq. Mənə təbirli yox, bezdim. Təbirlə, bir nağıl dünyası yaşadacaq. Sənə bir nağıl dünyası yaşadacaq. SS. Ali Telekom 27.90. SS mi? SS. Fokka göster. Niyə cavabın ver? Niyə cavabın ver? Neymət, neymət. Bu nəyin əsəbidir? Bu nəyin siniridir? Bu nəyin yanmağıdır, yandırmağıdır? Bu nədir belə? Sən danışanda qaşlarını niyə elə qısına pişik kimi eləyirsin? İki dəfə 4 win udmuşam sizdən deyə. Bu nəyin əsəbidir? Mən həmişə sizi uduram. Sizdə bugün bu əsəbidir. Nə deyil? O 4 win kimindən almışdın uddun ki sən? Həm də. Həm SS təşəkkür edirəm. Çox sağ ol. Siz o qədər əsəbisiniz ki, bu axır vaxtları. Uca o əsəbilik sizə unutqanlıq yaşadır. Siz Türkiyələrdən niyə ev kiralayıbsınız, sonra Türkiyələrə gedibsiniz, kiraladığınız evi tapmayıbsınız, yolunu azıbsınız, sonra geri qayıdıbsınız? Adela ilə oynama, beynimin ətini yer sənə. Niyə elə eləyibsiniz? Ayda. Ayaq sənə yazıram ki, denən avdıq nə demək? Mən hələ onun kolla ilə dəlisən, avdıq akuşka demək. Bostandış. Avdıq nə da? Al kiləsə kolla ilə tetraskilin yetişdi qarnı avdıq. Aynı ya. Açan biri bağlayar. Hələ mən sən... Biri qarnı bağlayır, biri qarnı açır. Qocalı bey, ona görə yadından çıxır, küçəz at. Başını bırak. Nağıl dünyası! Nə deyirsən, Sabir? Sabir, nə deyirsən? Səndən dönəm, Aykənan, başqa adam. Tamam. Mən dedim, mən. Bunun bədəli, mənim ki, üzümə oyunu söndürdün, oynamadına. Bədəli çox pis olacaq. Sizdən öyrənmişəm. Ömrə sizdən... bədəl, eşitmisiniz? Sizin öyrəncinizəm. Heç kimin olmasa da sizin öyrəncinizəm. Nə eləyibsiniz, qarşınıza çıxıbdır. Mənim üzümə oyun söndürürsünüz, söndürmüşəm. Sizdən öyrənmişəm. Arxanda niyə belə danışırsan o köynə? Bir dəqiqə, niyə belə paltarı Veşilka ilə geyənlər kimi danışırsan? Söz tapamayan paltarı Veşilka ilə giyinibsiniz. Söz tapamır, söz tapamır, söz tapamır. Heç nə demirəm, bir adamın ki, uzun illərdir qulağının birinin deşiyi olmayan. Taba, o külmək var. Mən bir qulağımda olan... Mələməm. Mənim yaşayışım xoşbəxtdir. Sizə niyə narahat eləyir babu? Son saniyələr uşaqlar. Saboş, səni də öldürəcək. Röya xanım, Röya xanım orada atacaqlar. Röya xanım, eləmə də. Röya xanım! Yes! Çatmadı, çatmadı. Sağ ol. Gəl təkətək oynayaq da. Gəl təkətək oynayaq. Savaş, nə bax, Savaş. Olar mən də bir söz deyim. Olar bir söz deyim. Bir kəlmə danışa bilərəm.
Tabii ki de. Buyurun. Aydaş. Tabii ki de. Buyurun. Aydaş, çok büyük destek oldun. Teşekkür ederim. Bize niye destek olabilmedin? Sen olmasaydın ben bakacaktım burada. Çünkü ben sizin o tetraskilin kola temamızı fikirleştirdim. Yani şey diyebilmedim ki tıklayın ekranı. Çünkü kola karın açır. Tetraskin karın bağlı. Ah sen ne danışırsan? Aç adam, bu ne suallardı benim sen? Bu ne suallardı bunun tetrine salmışsan? Niye dedi ki? Kim tetraskilinden kola içip? Dekanan tetraskilinden kola içip. Ona göre rengi kalanı. Sen yeme, ben niye ayağım? Yoksa siz içmişsiniz. Altı olsam mı? Niye alırsam onu? Ayda ha? Öz etrafındaki insanlar dedi. Öz yakınları dedi. Ona onlar göre dedi. Diyorum bakayım rengimiz karalıb. Ona göre de yani. Güyeriz. Niye? Ya! Sabah hiçbir yere gitmirsen. Ayda hiçbir yere gitmirsiniz. Çıkmırsınız buradan. Oradadır da. Röya Hanım oradadır. Udacak onu. Sen öyle yoktur. Ne? Şey, Allah ne alakası var? Röya Hanım borcludur. Ben o boyda oyunu durdurtmaya. Allah Udaz da. Adaşak diye Boston. Aynıyor. Ben dedim Udaz'ı. Röya Hanım öpür. Sabah. Röya Hanım seherden bir yoştu. Sen niye? Yoştu. Eyle niye yoştu? Bilsen niye inir seherden? Kenan Belim'in yuxusuna girecek bu gece Röya Hanım. Bilirsen mi? Dağ çekti. Dağ. Bak. Kenan bizden destek kömek istedi. Niye? Biz değil like'lar. İstemirəm. Aydaş. Danışma senden eşini istemirəm. Yaxşı. Saçımı yıldım. Hiç ne deme. Bak diyen orada. Sana göre saçımı yıldım. Destek istemirəm. İsteme, destek isteme. Sakit dur. Röya Hanım, vurun gelsin. Valla dostlardan akıl olaydan. Sana bakarsan. Şimdi ben halımı dertlik artırak. Tez bir de ben halımı artırak. Bir de kömeyle şey. Kime ne vursun sen? Neden? Kankaşım ya. Kim kime vursun ha? Röya Hanım bir tarafa vursun da. Halı. Halı sözün denen de biz. Hadi yani ne olacak? Bu ne git? Ne olacak? Sen ben deysen ki destek görüyorum uduzmak istiyorsan derim onda Röya Han burada Kenan'a vur. Ay Kenan'a vur ne sen ne danışırsan? Ayağıma pen ilişti. Vur Kenan'a vur. Nahıl dünyası. Öpürem sizi çok teşekkür ederim. Çok teşekkür ederim. Bir dakika. Ben varımı beğenmişsiniz. Ha bir dakika sakin ol bir dakika. Hiç kim bana vurmasın nedir? Röya Hanım, bunun danışığın başını bırakın. Heç nə istəmə, aydan. Bax, sakit olur da, bax. Sakit deyən bax, yaxşı səsin çıxmaz. Niye? SS. Aydaş, danışmasın, istəyə bilmir o. Görmürsən, deyir Röya Hanım Kenan'a vursun. Aydaş, dursun ha. Aydaş. Ben niye dedim? Röya Kenan. Yo, ben niye elədim Röya Hanım vursun? Ne var diyorsa, bir de ne düşünüyorum da ne var? Diyorum ki destek istiyorum izleyicilerim diye eleme. O da uduzmak istiyor da Röya Hanım da orada vurur. Ben ne diyorum ki Allah vursa sen değil ha. Ha kim bana vursun bana niye kimse vurma aldı sen ne danışırsan? Ay Allah'ım sen. Hamlet ne olduk dur. Ya ben sakit kaldım. Ben kalma. Ya söhbet öyle danış. Aydaş için susmayın. Aydaş danış. Bu neydi? Elə bilirəm mən təcavüzə uğramış bir qadın şiddətinə məruz qalmış biri kimi istəyirəm özümə. Aydaş, Aydaş elə bil ki kamera zat yoxdur. Sakitləş, rahat danış. Təntimə. Yox, mən dəstək istəyirəm, bir dəstək istəmirəm. İstəmə. Qulaq istəyir. Onda Röyə vursun da, nə daxilisə, onda bizim üstümüzə vursun. Görürsən, hamı yazıb Röyə xanım Kenana vur. Şu an bari siz yazmayın da böyle şey. Kenan'a vur ne de? Aydaş'a ne sattılar? Oy. İnanamıyorum. Allah hakkı inanmıyorum. Gördüğün destek isteyen de ne olur? Diyorum Kenan'a vur değilsen yok. Kim sattı? Yaşı kim vurdu indi sana halı? Ali Telekom diye bilmiyorum ki kim vurdu. Ali Telekom çok sakal. Vaktinde vurdun halı. Yok. Bilmiyor kim vurdu. Ben de bilmiyor diyen göre. Gizlendi. Çadri! Çadri! Bu neydi? Mr. Hardasan. Çadri uşaklar 4 defa ekran tıklıyor. 4 defa. Betim koçu muydu? Sağ olsun.
Çatır iç, çatır iç. Sabah, sabah. Ya. Çok sağ ol, çok sağ ol. Sabah odama lazımdı. İstilik geldi. Kenan geldiysen istilik. Sana vururlar istiliği bana niye gelmeldi ki? İndi sen... Valla sana vururlar istiliği bana niye gelsin? Çünkü indi Röya Han vuracak. Bakarsın. BTMK, BTMK. Kime vuracak? BTMK. Vah ol, çok sağ ol. Ben de sizi sevirem. Ben de sizi sevirem. Röya Han orada. Haydi, en iyicedirik. Allah, Röya Han'ın, Hacıyev, Röya Han'ın baktı ki Hacıyev, bir dakika, az bir dakika sakit olun. Röya Han'ın baktı ki Hacıyev burada yoktu, üstüme 3 tane Ferrari attı. Bayağıdan buna yalvarım. Hacıyev orada olanda da atırdı da ha, orada olanda da atırdı. BTMK, teşekkürler. 57. Niye mi sen 57? Ağzını atmışsan bayağıdan Röya Han'ın kendine vur, Röya Han'ın kendine vur. 15 saniye, 15 sabah. O ne sözdü? Johnson teşekkür ederim. Son saniyelerdi, son saniyeler. Boston, Boston. Hüseyin çok sağ ol. Uşaklar çok sağ olun desteği biz için. Çok sağ ol. İndi vurmasınlar. Edi! Yusuf. Röya Hanım. Abi yine attı. Yine attı Röya Hanım. Röya Hanım yine attı. Röya Hanım. Edi. Gördün ben koymadım vursunlar sana. Sağ ol. Bir bir oldu şu anlar. Vuran vuran aldı. Diyan cüneyi. Şu anlar arada ben de vurun. Mezarı. Röyaktım. Vay Allah. Ham Röya Hanım'dan korktu. Gördünüz mü? Gördünüz mü? Röya Hanım o soka sokta kusu altı be. Röya Hanım öpürem sizi. Güzel insan. Röya Hanım ben de sizi öpürem. Ama hala lazım değil. Clean, clean. Kenan hesapleşti. Bana göre lazım değil. Kenan belli. Aliyev çok sağ ol. Röya Hanım deyir ki, səhər deyir, işə gedəsəyəm, yuxumu qaçırdınız deyir. Röya Hanım, haqqımızı halal edin, təşəkkür edin, bu bir zarafatdır. Ama siz bir dənə söz deyir. Niyə bizim əzizimizdir, uşaqlar əzizimizdir. Bir dəqiqə, yəni siz mənə vursanız da incimərəm, vurun mənə. Evet, yok. Ama bir de söz deyim Röya Hanım, sizin eğer bugün indi yuxunuz həqiqətən qaçıb, eğer bu 2-1 olsa, siz vursanız Kenan'a, Kenan'ın həqiqətən yuxusu qaçacaq. Qaçıbdı uca, uca qaçıbdı. Vallahi Uje kenan... Uje'den vurursun. Uje'den vurursun. Ben, yani ben korudum, koymadım vursunlar. Aydaş, Aydaş. Sen ha. Kenan Bey'le baktı, böyle görüp sen mi? Ona baksana, sifatına baksana. Çok karalık. Dehşet. Hacı çok sağ ol, Hacı Kasımov. Boston teşekkür ederim, Aydaş çok sağ ol. Aliyev çok sağ ol. Bu ne diye, vuran vurana diye, alan vurar da. Şu an tıklayın göre, Allah tıklayın göre. Kim kime vurur? Hiç kime vurur? Ben canımda kim varsa hamı tıklasın. Bir tane aktivliğimizi atsın. Dayanmadan tıklayın. 400 nefersin. Dayanmadan tıklayın. Görün ne diyeyim. Görün ne diyeyim. Ne değilsen de da. Bu oyun son oyundu. Kim kime vuracak? Bu oyun son oyundu. Yaşı? Niye gülürsen? Ben destekçilerim. Sizden destek gözlüyorum. Niye gülürsen? Hiç ne demem. Sonra vuracak o pis olacaksan. Bak, sana Allah'a tapşırıram Aydar. Sen başı bırakmışım. Git. Aa, o da korona. Neye Allah'a tapşırırsan? Koy imkan ver de. Kızdırma bir taraftan diye. Ben kime tapşırırım? Surakhanı hastahanasına tapşırırım öylesen. At çekme. At çekme. Yazacaklar. At çekme. Öylesin. Yazacaklar Aydar. Bir hamı yazdı. Bak, bunu istirdi. Hamı yazdı. Bir Röya Canan'a vuracak. Zor zor. Eşi o öyle böyle vurmaktı da ne olsun. Şuralar tıklıyor. Bir de bak bunu ayırmama. Vitali, Vitali, krasav. Kim geldi uşaklar? Sabaş sesini çıkart. Sabaş. Tıklayı dört defa ekran tıklayı. Ekran son oyundu, son oyundu, son oyundu. Son oyundu uşaklar. Bir birdi. New Jersey burada bir tane akulla yoktu. Getti, getti, getti. Oynuyordum akla. Canlardan, canavarlardan, akullalardan kim var? Sabaş! Bunları! Sabaş! Bunların sesini bakla! Bütün başımızı katmayız. Gehti, gehti, niyoş. Niyoş, gehti, niyoş. Şuallar kim var burada? Dostluğumdakilardan kim var burada? Tutankhamon burada. Tutankhamon. Bir tane əsəbləş dana Tutankhamon. Əsəbləş dana. Əsəbləş dana.
Əsəbləş bir dənə. Buyur, mən səni qınıyan, Hacı Yev gəldi. Qaçay. Sabah qaçmağa lazımdır. Gəldi Hacı Yev. 20 dəqiqə keçdi, doldu. Yaxşı ki, demişəm son oyundur. Baba oyundan sonra çıxırıq. Çıxırıq, burada dayanmağa olmaz. Jetlə gəldi. Bay Hacı Yev gəldi. Çox sağ ol. Çok sağ ol. Bak. Sağla, ya, benim gözüm görmür ki, ben büyük yazın yazıyorum. Teşekkür ederim. Dur, yaxşı, sen necəsən? Aydaş, yaxşı olacaq. Sen benim hakkında ne fikirləşirsən? Kenan indi mən qoruyur. Danışma, heç də danışma. Mən qoruyucu zat görürəm, burada işimi qorumuram. Mən öz işimlə məşğulam. Aydaş. Qorudan olsun. Ha, bəli. Az mənim özümü bu dəqiqə qoruyan lazımdır. Oy. Oy, nə qol? Bu qol. Niyə ordadır o yaxa? Ağdam şidi, ağdam şidi gəldi. Ağdam, vay hadi yetək. Neçə oyundu qaraldır? Ona görə Qafqara olubdu da ana. Bay Hacıyev gəldi, Röya xanım getdi, ha? Nə əlaqəsi var? Nə əlaqəsi var? Nəsə əlaqəsi var da indi? İndi nəsə əlaqəsi var? Röya xanım sizi udası boyda udubdu, bəs yoruldu. Yoruldu. Bay Hacıyev, Allah sənə vicdan versin. Bay Hacıyev çox zalimsən. Petləsinə bax, bir nəfərin petləsinə bax. Aman tamam, sən. Əvvəl ağzının petləsi qaçırdı. Elə bir indi mənə vuran yoxdur. Çünki mən səni birinci də qorudum. Ona görə səni vurmadılar. Elə bir mənə vuran yoxdur. Hacıyev! Ola bu nə hoqqa nə işindi? Kənan müəllim. Kənan müəllim. Gəl. Kənan müəllim. Niyə sənə ant verirəm Allaha gəl təkbətə. Kənan müəllim, mən burada bir söz demişəm. Hamı eşitdi. Demişəm bu son oyundur. Məni təkli oyunda udanmadınız. Zəifsiniz. Uşaqlar, Aydaş, öpürəm. Az 50 dəfə uddunuz. Gecəniz xeyrə qalsın. Demişəm, axşamdan demişəm, qaçmalıyam. Qaçmalıyam, yeri yoxdur. Qalmağın yeri yoxdur uşaqlar. Öpürəm, Allah'a emanet olun. Mən sözü bir dəfə demişəm, qaçıram, qaçmaq lazımdır. Udmuşam, cürniyifdir, dəli olubdur, partiyifdir. Röya xanım, sizi gözəl gözlərinizdən öpürəm. Allah razı olsun.